Savaşçı. Azerbaycan ordusunda bir çox texnika vardı. Bunlardan ən üstünü isə T-90 S tankıdır. T-90 S tankı döyüşləri də çox effektiv rol oynadı. Düşmənin xəncərlərini, minalanmış sahələrini dəf etmək gücünə qadir bir texnikalardır. Müasir hərbdə zirehli texnikanın, ələxsus tankın rolu tədricən azalır. İnkişaf etmiş dövlətlərin əksəriyyəti döyüş meydanında üstünlüyü qazanmaq üçün daha çox aviasiyaya arxalanırlar. Havaya nəzarət edən tərəf yerə də nəzarət edir. Məntiqi özünü ötən 10 illiklərin bir çox müharibələrində sübuta yetirib. Buna baxmayaraq tanklar döyüş meydanındakı funksiyasını hələ də qoruyub saxlayır və əksər ölkələrin hərbi arsenalında mühüm yer tutur. Bir tankın döyüş meydanında effektivliyi onun zirehi, ateş gücü, sərrastlığı ve manevr imkanları ile ölçülür. Hazırda tanklar, müasir orduların her birinde vacib rol oynuyor. Müasir tanklar, döyüş vaxtı düşmən qüvvələrinə maksimum zərər vurma, piyada qoşunların təhlükəsiz hərəkətini təmin etmə ve onlara ateş desteği verme kimi bir çox mühüm funksiyaları yerinə yetirir. Tankların döyüşdə əhəmiyyətini nəzərə alan ordumuz bu zirehli döyüş maşınlarında silahlanmaya xüsusi önəm verir.
Yoldaş baş leytenant, biz T-90 tanklarının praktik məşğələsini izlədik. Ümumiyyətlə, maraqlıdır. Bu tankların xüsusiyyətləri və döyüşdə rolu nədən ibarətdir? Ümumiyyətlə, Azərbaycan ordusunda bir çox texnikalar vardır, tank texnikaları. Bunlardan ən üstünü isə T-90S tankıdır. T-90S tankı döyüşləri də çox effektiv rol oynadı. Çünki müasir kompleks ilə təchiz olunmuşdur. Kompüterləşdirilmiş bir sistemlə təchiz edilmişdir. T-90S tankı 125 mm sapa malikdir. O, bir ədəd kort pulemiotu və bir ədəd PKT-M pulemiotu ilə təchiz olunmuşdur. Kort pulemiotu 2 sinkdən ibarətdir. Hər sinkdə 150 ədəd mərmi olmaqla təchiz olunub. PKT-M isə 2000 ədəd güllə ilə təchiz olunub. 8 sink olur, 8 sinkdə də hərəsində 250 ədəd mərmi ilə təchiz olunub. Tank ümumilikdə 44 ədəd mərmi tutumuna malikdir, 22-si fırlanan transportiyora, qalan 22-si isə ehtiyat yuvalara təmin olunur. Tankın ümumi çəkisi 46 ton yarımdır, yanacaq tutumu ümumilikdə 1200 litr yanacaq tutur. Tank ümumilikdə 4 növ mərmi ilə təchiz olunmuşdur, bunlardan adları zirehdələn, kumulyativ, qəlpəli fuqaz, bir də idarə olunan raketdir. Bunların hərəsinin ayrı-ayrılığı da öz düşmə safhəsi var, məhvətmə radiusu var. Döyüş tapışırına əsasən onlar dəyişirdir. Bəli, həm məhvətdir edəcəyimiz texnikadan asılıdır. Düşmən əgər canlı qüvvəsi varsa, qəlpəli fuqas mərmisindən istifadə olunur. Zirehli maşını varsa, zirehdələn mərmisi ilə dot tikilisi və yaxud ambarlar varsa, kumulyativ mərmisi ilə məhvətmək daha effektlidir. Zirehdələn mərmisinin uçuşu məhvətmə qabiliyyəti 2120 metrdir, qəlpəli fuqas və kumulyativdə isə 4000 metrə qədərdir. Məsələn, bu tankın heyətində neçə nəfər olur? Bu tank ümumiyyətlə bir heyət olur, bir heyətin tərkibində 3 nəfər daxildir, yəni ekipaj tərkibində bütün tapşırılar yerinə yetirilir. Olur tank komandiri, tuşlayıcı operator, mexanik sürücü. Əsas idarəetmə olur tank komandirində, tank komandiri məlumatı alan kimi birbaşa mexanik sürücüyə, daha sonra tuşlayıcı operator ötürür. Hərəsi öz növbəsində öz fəaliyyətini dərk etməlidir, bilməlidir, tuşlayıcı olaraq işini bilməlidir, mexanik alınan komandanın dərhal icra etməlidir, manevr etmə qabiliyyəti yüksək olmalıdır mexaniklərin. Bu barədə biz dəfələrlə təşkil olmuş məşğələlər keçmişik. Hər ümumiyyətlə, tankda ekipaj bir-birini anlamalıdır, bir-birini başa düşməlidir ki, verilən tapışırığı daha dəqiq effektiv yerinə yetirmək üçün. Ordumuzun sərəncamında olan müxtəlif modifikasiyalı tanklar vətən müharibəsində döyüş tapşırıqlarını uğurla icra etdilər. Azərbaycan Silahlı Qüvvələrinin silahlanmasında əsas yeri T-72 və T-90 tankları tutur. Ötən günlərdə döyüşçünün yaradıcı qrupunun tankçılarımızın praktik təlim məşğələlərini izləmə imkanı oldu. Məlumat üçün qeyd eləyək ki, tankçılarımızın tam əksəriyyəti vətən müharibəsi iştirakçılarıdır. Bilirik ki, vətən müharibəsində iştirak etmişsiniz. Bəli, bəli. Həmin günlərə qaydardıq. Yəni, vətən müharibəsində bu zirehli texnika ilə biz döyüşmüşük. Düşmənin döyüş texnikalarını, döyüş postlarını, o daş, beton dodlarını yəni dağıtmışıq bu zirehli texnika ilə. Çox güclü bir tış qüvvəsinə malik bir texnikadır. Yəni düşmən səngərlərini, minalanmış sahəsini vətən müharibəsində iştirak edir. Bəli, bəli, bu texnikalar vətən müharibəsində iştirak edilmiş. Texnikalardır hamısı. Yəni düşmənin səngərlərini, minalanmış sahələrini dəf etmək üçün, yəni gücünə qadir bir texnikalardır. Həmin günlərdən xatırladığınız hər hansı bir anınızı bizə, yəni o vətən müharibəsinin başlayan gündən, yəni bizə döyüş əmri gəldi. Və bu texnika ilə biz hücuma keçmişik Füzuli istiqamətində, sonra Cəbrəl istiqamətində, Xocavənd, Xadrut istiqamətində. Əlbəttə ki, çox şərəfli idi. İşğal altında olan bu bizim torpaqlarımızı çoxdan arzumuz idi ki, biz bunları azad eləyək, nəhayət azad elədik.
Ordumuzun arsenalında olan T-90 tankları döyüş kabiliyetiyle seçilir. T-90 Rusya istehsalı 3. nesil esas döyüş tankıdır. T-72'leri əvəz etmək için istehsal olunub. Bu tanklar T-80 tankından alınan 1G46 nişangah, termal kamera, kontakt 5 partlayıcı həssas zireh ve daha güclü mühərikə sahib olub, diğer Rusya tankları kimi alçaq bir profilə malikdirlər. Tankın ateşi idarə etmə sistemi avtomatlaşdırılıb. Hərəkət edən hədəflərə dəqiq zərbə endirmək üçün elektron tank ballistik ayırd edicisi ilə təchiz olunub. Kondisioneri var. Tank komandiri həm zenit pulemyot qurğusundan, həm də tankın əsas silahından ateşi izləmək üçün elektron qurğuya malikdir. Bu tanklar istənilən hava şəraitində və sutkanın istənilən vaxtında hədəfi dəqiq vurmağa imkan verən elektron sistemlərlə təchiz olunub. PNK-4S müşahidə sistemi ilə gecə vaxtı tank ölçüsündə olan hədəfləri 1100 metr məsafədə müəyyən edir. Tankın əsas silahı 125 mm'lik avtomatik doldurulan 2A46M topudur. 4 tip mərmidən ateş aça bilir. Bura asılı vəziyyətdə dayanan helikoptera ateş açmağa imkan verən mərmi də daxildir. T-90 tankları eyni zamanda tank əleyhinə idarə olunan raketlərlə də ateş açmaq imkanına sahibdir. 2A46M topu tank əleyhinə idarə olunan raketlərdən başqa zirehdeşən, beton istehkamları dağıdan mərmilərlə də ateş aça bilir. Tank saatda 25 km sürətlə hərəkət edərkən 54 saniyə müddətində 2500 metr məsafədəki 7 müxtəlif zirehli hədəfləri vura bilir. Əlavə silahlanmasına 12,7 mm KORT və 7,62 mm PKMT pulemyotları daxildir. T-90'ın güclü zirehi var. Zirehindən əlavə tankın müdafiəsinə Ştora 1 infraqırmızı və lazer şualarının pozucu sistem, kontakt 5 reaktiv zireh daxildir. Əgər düşmən tankın yerini lazer şualanması ilə aşkar etsə, erkən xəbərdarlıq sistemi işə düşür və ekipaja bu barədə siqnal verir. Eyni zamanda avtomatik olaraq qoruyucu sistem işə düşür. Tankın ətrafında tüstü buludu yaratmaq üçün aerozol qumbaraları atılır. T-90 950 at güclü V-92 mühəriki istifadə edir. Ağırlığı 47 ton, maksimal sürəti saatda 60 km təşkil edir. Tankın ekipajı 3 nəfərdən, sürücü, tuşlayıcı və tank komandirindən ibarətdir. Tankın topunun şavquli və üfüqi vəziyyətdə sabitləyicisi, eləcə də ateşə nəzarət və nişan alma sistemi təkmilləşdirilərək tankın hərəkətdə atış dəqiqliyi artırılıb. Sabitləyici sistemi top hədəfə kilitləndiyi zaman hərəkət halında olsa belə lüləni hədəfə doğrultmuş olaraq tutar. Bu xüsusiyyət T-90 kimi hərəkət qabiliyyətləri yüksək olan tanklarda daha böyük əhəmiyyət kəsb edir. Tankın topu dəqiqədə avtomatik doldurma ilə 8 mərmi, əllə doldurulduqda 2 mərmi ata bilir. Bugün Azərbaycan Silahlı Qüvvələrinin sərəncamında olan müxtəlif modifikasiyalı tanklar istənilən döyüş tapşırığını icra edə biləcək səviyyədədir. Azərbaycan ordusunun silahlanmasında tanklarla yanaşı piyadaların döyüş maşınlarına da xüsusi önəm verilir. Yüngül zirehə malik olan bu döyüş maşınları dağ döyüşlərində tanklardan daha çevik hesab olunur. Həm tankçılarımız,
həm də piyadaların döyüş maşınının ekipajları onlarla keçirilən müxtəlif miqyaslı təlimlərdə döyüş vərdişlərini təkmilləşdirir. Bu təlim məşqlərinin əsas məqsədi zirehli texnika ekipajlarının döyüş qabiliyyətinin artırılması məqsədi ilə onların çətin keçilən ərazilərdə idarə edilməsi və real şəraitdə uğurlu tətbiqi üzrə vərdişlərin təkmilləşdirilməsidir. Piyadanın döyüş maşını zirehli döyüş maşınlarının bir növü olub. Müharibə zamanı piyada qoşununun birbaşa döyüş zonasına təhlükəsiz çatdırılması və digər qoşun növlərinə atəş dəstəyi vermək məqsədi ilə yaradılıb. Bu texnikalar əsasən 20 və ya 40 mm-lik avtomatik top, köməkçi silah olaraq isə müxtəlif növ pulemyotla, həmçinin tank əleyhinə idarə olunan raketlə təchiz olunur. Piyadaların döyüş maşını əsas döyüş tankına nisbətən daha yüngül silahlarla təchiz olunur. Ordumuzun arsenalında əsas yeri Rusiya istehsalı olan piyadaların döyüş maşınları tutur. Bu piyadaların döyüş maşını piyada və motoatıcı hissələri atəşlə təmin etmək, onların mobil fəaliyyəti və qorunması üçün nəzərdə tutulur. Ölkəmizin güvənc yeri, qürur, ləyaqət rəmzi. Və özünü təsdiq imkanı olan Azərbaycan ordusu xalqımızın milli düşüncəsində, ali və müqəddəs ucalıqda dayanır. Dövlətimizin varlıq, mövcudluq və milli kimliyi meyarı kimi çıxış edir. Xalqımızın silahlı qüvvələri olan inamı ölkəmizin milli təhlükəsizliyinin təmin olunmasında ordunun şəxsi heyətinə böyük etimad yaradır. Bugün Azərbaycanın güclü ordusu var. Azərbaycan Silahlı Qüvvələri müasir texnika ilə təchiz edilmiş, qarşısında duran bütün vəzifələri həll etməyə qadir, vətənin müdafiəsinə daim hazır olan yüksək nizam intizama malik qüdrətli, peşəkar və mübariz hərbi gücdür. Azərbaycan müzəffər ordusu öz tarixi missiyasını yerinə yetirdi. Ermənistanı məğlub etdi. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.